Əsmət Klinikasının əziz Instagram izləyiciləri sizi salamlayıram və olduqca yeni və sərfəli qiyməti olan çeka paketlərimizlə bağlı məlumat vermək istəyirəm. Bu paketlərin sayı 17-dir. Onların içərisində ən çox tələb olunan qadınlar və kişilər üçün olan ultrasəs müayinəsi paketidir. Androloji, hepatoloji, allergoloji, ginekoloji və digər paketlərimiz mövcuddur. Və bu paketləri bir neçə saxına məlumat vermək istəyirəm. Məsələn, ultrasəs müayinəsi paketi qadınlar üçün ginekoloji, abdominal süd vəzləri və qalxanvari vəzin müayinəsidir. Bura 130 manat, yox 91 manatdır. Və kişilər üçün olan paketə isə androloji, abdominal, qalxanvari vəzin baxışı aiddir. O 80 yox, 56 manatdır. Hamınızı bizim xidmətlərdən, laborator analizlərimizdən və həkim müayinələrimizdən istifadə etməyə çağırıram. Hər gün səhər saat 9-dan axşam saat 6-ya qədər qulluğunuzdayıq.